Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Ağdam filialı. Sənət incilərimizin, xalçalarımızın hər naxışını, hər ilməsini göz bəbəyi kimi qoruyan onun vurğunları çalışır. Filialın direktoru Ceyran Əliyevanı isə Ağdamda hamı bu sənətin biricisi, təəssüf keşi kimi tanıyır. 45 ildən çoxdur bu sənətdədir. İşğal dövründə ən ağır şəraitdə də yaşadıb müəssisəni. 2017-ci ildən isə Quzanlıda Azərxalçanın Ağdam filialı fəaliyyətə başlayıb. Bizim əvvəllər işlədiyimiz sexlərdə görmüşsünüz, o sexlərin şəraitində görmüşsünüz. Amma bugünkü xalça sexindəki şəraitimiz tam gördüyünüz kimi başqa cürdür. Bizim hər cür şəraitimiz var. Bunun üçün Prezidentimizə minnətdarlığımızı bildirik. Prezident İlham Əliyev bunun açılışında da iştirak eləyibdir. İndi müəssisədə klasik xalçalarla yanaşı, modern üslubda da xalçalar toxunur. Qarabağ çeşimlərinin yeni üslubda toxunmasına ciddi fikir verilir. Xalçalar beynəlxalq sərgilərdə nümayiş olunur. Əsasən, xaricə satılır. Əvvəllər bildiyiniz kimi 7 rənglə, lap çox rənglə xalçalar toxunurdu. İndi hətta 2 rənglə gözəl xalçalar toxuyub təhvil veririk. Əvvəllər lap böyük xalçalarda toxuyurduq. Hər 26 kvadrat metrə qədər bir xalça 26 kvadrat metrə qədər olurdu. İndi kiçik xalçalar toxusaq da bunların gözəlliyi göz oxşuyur. Yəqin ki, xaricilər də bunlara çox həddindən meyil edir. Xalçaçılıq hörmətli, çörəkli peşədir, amma səbir tələb edir. Yaxşı xalça toxumaq üçün isə mütləq onun dilini bilmək lazımdır. Əgər öyrəndinsə, toxuduğun xalçalar əl-əl gəzəcək. Xalçaçılar belə deyir. Ən gözəl xalça setka xalçamız var idi. Onu toxumuşuq. Onun Qarabağ xalçası. Bizdən başqa onu toxuyan olmadı da burada. Onu biz həvəslə toxuduq. Özləri də hamısı gördü, bəyəndi, gəldilər, baxdılar. Əla növdə gəldi xalçamız, şükür. Hazırda müəssisədə 50-dən çox xalçaçı çalışır. Yaradılan şərait gənc qızların da peşəyə həvəsini artırır. Avtobusla hər səhər gətirir işə, rahat. İşdən də çıxanda bizi aparır. Qızlarımız çoxdur, hamısı da sənətlərini sevirlər, xoşlayırlar. Elə bu sevgi də Qarabağ Xalçaçılıq Məktəbinin ənənələrinin bundan sonra da qorunacağından, bu sənətin heç zaman ölməyəcəyindən xəbər verir. Firuzə Nadir, Fərəc Babayı, Günel Habil qızı, ASTV Xəbər.